Kinkan mürəbbəsi, mandarin mürəbbəsi. Yəni bu Lənkəranın meyvəsi də bunlar. Lənkəranda bitən meyvələr bunlardır. Bizdə də bunlar hazırlanır. Üstünlüyü də biz bunlara veririk. Sitrus meyvəçiliyinin mərkəzlərindən hesab olunan Lənkəranda addımbaşı kivi, feyxua, kinkan bağları gözə dəyir. Rayonun İstisu qəsəbəsində yerləşən belə bağlardan birində də bağdan yeni qayıdan meyvəçilər mürəbbə hazırlığı görür. Gedək, güzə də gedək. Onlar elə iş başındaca meyvələrin yığılması və mürəbbələrin hazırlanması prosesindən danışırlar. Bağda səhər çağı işləyirik saat 11-ə qədər. İsti oldu, gəlirik bura. Yine saat 4-də 5-ə işləmiş çıxırıq bağa, sərinliklə. Bağda ağaclarımız, indi yaşıl budama gedir ağaclarımızın arasında. Ağaclarımızı budayırıq. Ondan sonra hansı, məsələn, xırla düşür aşağı, onu bağlayırıq. İsti olanda sahaya girmirik. Bax, burada içəridə işləyirik, məsəl üçün. Bankalarla məşğul oluruq. Gətirir, məsəl üçün, yığdığımız meyvəni burada yuyuruq, hazırlayırıq. Bankalara yerləşdiririk, qaynadırıq. Bağın meyvəçilərindən olan Tural Şiriyev meyvə və mürəbbələrin emal prosesindən söhbət açır. Deyir, Lənkəran bağlarının meyvə və mürəbbələri həm yerli, həm xarici bazara çıxarılır. Meyvəni yığırıq, həm biz onun müəyyən hissəsini biz özümüz emal edirik. Yəni biz özümüz emal elədikdən sonra, öz tədarikimizi tutduqdan sonra, ondan sonra bizdən müştərilər var, gəlirlər həm bizdən alırlar, bu da həm daxili bazara, həm də xarici bazara çıxadırlar. İstər ki, çiv olsun, istər feyxo olsun, limonu, mandarini. Ümumiyyətlə, bizdən nə meyvələr varsa, biz öz tədarikimizi tutandan sonra biz meyvənin artığı, məsələn, bizim müştərilərimizi onlara satırıq, onlara aparırlar və həm yeri, həm də xarici bazara ixraz edirlər. Meyvəçilər deyir, bu yerlərə xas meyvələrin bişirilməsi xüsusi zəhmət tələb edir. Kənardan gələn alıcılar da daha çox həmin mürəbbələrə üstünlük verirlər. Bişirmə prosedürü, yəni çox vaxt aparan şeydir. Məsələn üçün, əgər çevin mürəbbəsini bir saata bişiririksə, çinkan mürəbbəsi, sonra mandarin mürəbbəsi, portakal qabığından olan mürəbbəni isə bir günə başa gəlir. İndi böyürtkən mürəbbəsi çox gedir, kinkan mürəbbəsi çox gedir indi, bunlar çox gedir indi. Qışda da gedir heyvan mürəbbəmiz çox istifadə olunur, feyxo mürəbbəsi, cemi gedir yaxşı, bunlar yaxşı gedir də qışda. Azərbaycanda 90-cı illərdən sonra zəifləməyə başlayan sitrus meyvəçiliyi 2009-cu ildən etibarən dövlət dəstəyi ilə genişlənməyə başlayıb. Lənkəranın sitrus meyvəçiliyində isə 2015-ci ildən başlayaraq limon, naringi kimi meyvələrdən əlavə kivi, portağal, kinkan, feyxua və digər subtropik sitrus bitkilərinin əkini geniş vüsət alıb. Lida Abbaslı, Amerikanın səsi üçün.